Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Buzovna yolunda 4 sot torpaq sahəsinin üzərində bax belə bir şəxsi tikili həyət evimiz çıxıb satışa. 3 otaq, bir mətbəxdən ibarətdir. 90 kvadratdır. Ev stipoldur. İnşallah təqdim edək sizlərə. Kommunallarına qədər var, qaz işıq xəttləri, sağaclarına qədər var. Və belə deyək də, ilkin olaraq qiymət 60 min manatdır. Reallıq olarsa endirim olar ya da olmaz, indi ev yəsindən danışmaq lazımdır onun. Həyətini göstərək sizlərə. Rahat şəkildə maşın daxil olur. Burada əlavə balaca da olsa əl damlar, yəni belə deyək də, tövlələri var. Orada evin arxasında beləncik belə bir yerdə meyvə ağacları əkib. Allah hər kəsin malına, mülkünə bərəkət versin. Yerdən də ən azından 7 daş kürsülüdür. Giriş hissəsini də sizlərə təqdim edək. Bu da giriş hissəsidir. Və keçid edək evin içərisini təqdimatını inşallah. Koridor stipoldu. Mətbəx stipoldu, sanuzeli stipoldu. Bu zal hissəsidir. Zal hissəsini göstərək sizlərə. Sonra iki dənə yataq otağıdır. Yataq otaqlarını təqdim edək. Bunlar da bax yataq otaqlarıdır. Yəni kiçikdir, normaldır yataq otaqları. İkinci yataq otağını təqdim edək sizlərə. Bu ikinci yataq otağıdır, istilik kombidir. Və mətbəx hissəsini göstərək. Mətbəx də tam hazır və qeyd etdiyimiz kimi koridor və mətbəx bir sanuzel stipoldan ibarətdir. Və sanuzel hissəsini təqdim edək. Sanuzel hissəsi stipolda. Dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Buzovna yolundadır. 4 sot torpaq sahəsinin üzərində inşa edilib. Sənəd köhnə bələdiyyə qaz işıq sayğaclarına qədər var. 90 kvadrat və qiymət 60 min manatdır. Reallıq olarsa ev sahibi tərəfindən endirim olar. Səhifəmizi izləsin. Məşdağa Əmlak Əməkdaşları və rəhbərliyimiz sizlərə dərin təşəkkürümüzü bildiririk.